Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyulun 30-u günorta saatlarından etibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları ərazisində yerləşən Azərbaycan ordusunun mövqelərini müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Bu barədə Oxu-24 Kama Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub.